Salam əziz dostlar, ünvanlı sifarişlər rubrikasından ilk videonu sizə təqdim edirik. Videonu şərh edir daimi və aktiv istifadəçimiz Tural Quliyev. Bismillahirrahmanirrahim, Allahın salamı olsun hər kəsə. Mən bağlamaya görə ilk öncə minnətdarlığımı bildirirəm qardaşım Məhəmmədə. Ondan ilk növbədə zırxalıq istəyirəm, biraz narahat elədiyimə görə. İnanıram ki, gözlədiyimiz o bel bağlar çıxar. Yəni, bunun içindən. Bismillah. Ya Allah, bir əldə düzdü kəsmək, bir əldə çətindir, amma niyə da? Bu bel bağının birincisi. İkincisi. İnşallah bir daha minnətdarlığımı bildirirəm Məhəmmədə. Eləcə də bu videonu izləyənlərə. Doğrudan da Allah Taala gözəl buyurur. Və eləcə də ondan sonra Peyğəmbərimiz ki, səbirli olmaq vacib şərtlərdəndir. Düzdür, mən səbirsizlik elədim, amma həqiqətən görürəm ki, yəni ki, sifarişim gəlib çatdı. Təşəkkür edirəm, minnətdarlığımı bildirəm hər kəsə. Allah amanında, çox sağ olun, izlədiyiniz üçün. Bəli, əziz dostlar, əvvəldə qeyd etdiyim kimi, bu video ünvanlı sifarişlər rubrikasına aiddir. Bu, o deməkdir ki, biz bağlamanı başqa bir ünvana, yəni sizin ünvanınıza sifariş edirik və bağlamanı siz alırsınız. Əgər siz özünüz sifariş etməkdə çətinlik çəkirsinizsə, biz bu işi sizin üçün görürük. Layihəmizin adından da göründüyü kimi, biz beynəlxalq alış-veriş sahəsində sizlərə bütün köməklikləri göstərməyə hazırıq. Bu işlə əlaqədar hər hansı sualınız olarsa, çəkinmədən bizim sosial şəbəkələrə, kanallara və ya saytımıza ünvanlaya bilərsiniz. Bu əlaqə vasitələrimizi videonun aşağısında qeyd etmişik. Sağ olun, Allah amanında.